Dil hər bir millətin maddi və mənəvi irsini qoruyan və inkişaf etdirən ən mühüm və ən güclü vasitədir. Hər bir insan öz ana dilini yaxşı bilməli və onu qorumalıdır. Ana dili insanın mənəvi aləminin zənginləşməsində, dünya görüşünün genişlənməsində, öz soydaşları ilə ünsiyyət qurmasında mühüm rol oynayır. Ana dili millətin özünə məxsusluğunu qorumaqla yanaşı, tərcümə vasitəsi ilə başqa xalqların mədəni irsi ilə tanış olmağa, onlarla ünsiyyət qurmağa da imkan yaradır. Allah Teala müxtəlif millətlər yaradıb. Yaratdığı hər millətə ana dili ata edib. Hər millət öz ana dilini ana tək sevməli, millətinə məxsus olan dili daim qoruyub saxlamalıdır. Talış milləti də dədə-babalarının dilini tarix boyu yaşadıb, indiki müasir dövrə gətirib çıxara bilmişlər. İndi artıq texnologiya dövrüdür. Sərhədsiz virtual dünyada talışca şeirlər, mahnılar, filmlər günü-gündən populyarlaşır. Talış olmayanlar belə mahnılar yazır və uğurlu alınır. 21 fevral Beynəlxalq Ana Dili Günüdür. Dünyada məhv olmaq təhlükəsi ilə üzləşən dillərin qorunması məqsədi ilə hər il keçirilən Beynəlxalq Ana Dili Günü hər kəsə öz doğma dilinin varlığını hiss etmək, onunla qürur duymaq, onu qorumaq, inkişaf etdirmək hüququ olduğunu bir daha xatırladı. 21 fevral ana dilini bilən, bilməyən hər bir talışın da ana dili günüdür. Beynəlxalq Ana Dili Gününüz mübarək. Oxuyadan Xusa Toluşun, Dəştə Ağlınla Toluşa Zonada Qəbbəcanan. Bada yol bu yada, Işıdı Zonu, Nözünə Qoruş Xəcolat Nəqaşın.